Ay ana. Bir dakika xahiş edin. Bir dakika xahiş edin. Bir dakika. O defa gelmişim ki önümde istelik yoktu. Derdim diyeyim. Telegrama vurmuşam, tabak yoxdur. Bəs mən kimə deməliyəm? Siz hara müraciət edirsiniz xanım? Siz hara müraciət edirsiniz? Sizin kimi götürürüm? Yox, üzr istəyirəm, bir dəqiqə də xanım icazə verin də. Nə ilə bağlı müraciət edirsiniz? Gəlin bir dənə mən sizə götürürəm. Bir dəqiqə. Bizdə nə qədər kağızlar, məhkəmə işləri var? Mən öz evim gəlirəm. Xanım, bir dəqiqə. Bir dəqiqə. Nəsimi rayonu ərazisində? Bəli. Nəsimi rayonu ərazisində 202 mindən artıq əhali yaşayır. Müvafiq dövrə qədər, yəni cari ilin müvafiq dövrünə qədər 692 cinayət hadisəsi baş verir. Onun cəmi 3 cinayət hadisəsi ailə münasibətləri zəminində baş vermiş cinayət hadisəsi olur. 692-dən 3-ü. Onun biri qeyri-rəsmi nikahda yaşayan ər-arvad arasında baş vermiş mübahisə olub, ikisindəki ər-arvad arasında baş vermiş mübahisə olub. Hansı müraciətdə olunur, o müraciətə vaxtında baxılır və qanunvericiliyə əsasən məsuliyyətə cəlb olunur təqsirkar şəxs. Bununla bağlı siz müvafiq dövlət orqanlarından müraciət edə bilərsiniz. Polisə müraciət edə bilərsiniz, prokurorluq orqanına müraciət edə bilərsiniz. Siz indi xəsarət almağınızla bağlı hansısa şəraitdə, hansı dövlət orqanına müraciət edirsiniz? Qulaq as. Polisə müraciət edirsiniz siz. Qurban olun, bir dəqiqə, mən dinlə. Mən sizin kimi paqonları 45 il həyata hazırlamışam. Hər şey bilirəm. Mən hər şeydən ötürü prokurorun yanına getməm. Ölüm mən, cəhənnəmə. Mən millətim yaşasın. Mən qızlarım döyülməsin. Söylünməsin. Nə olar, yığılıblar, miting verirlər. Qulaq axı vurmadı, vurmadı. Qulaq açmadı.